Bahçeli çayının sol sahilində 29 nömrəli evdir. Müharibə veteranı qardaşımızın evidir. Hoş görüşdük. Dəsin keçot da yığmısan. Keçotu artıq çıxıb deyilə mi? Keçotu, bəli, çıxıb. Bu nə, buzur güldü bu da? Həmərsün çiçəkdir. Həmərsün çiçək. Sonra bizim xarı bülbülün zəhmişi yolda. Harada? Bu iki dənə, bir dənə. Reha, iki dənə. Xarı bülbül də ki. Başım gül də yuxarı da iki dənə. Bunu da çəkərəm. Ev, neçə otaqdır? Üç otaqdır. Hə. Hər bir şərəf var, dükunası. Mətbəx mebeli veriblər. Mətbəx mebeli veriblər. Evə keçmək olar da. Keçmək olar. Xeyir işlərə gələk. Çox sağ olun, xoş gəlmişsiniz. Sağ olun. Normal şəraitdi bu belə evdir. Dövlətimiz var olsun, şükür bu günlərə. İnşallah hamı öz elinə, obasına qayıdacaq.